çok maraqlı bir fikrimiz var idi. İnsan uğurun ardınca getmir, uğur insanın ardınca gelir. Oturub yerimdə desəm ki, bu dəqiqə mən televiziyaya baxılmır, elə mən formadan formaya keçdim də. Bu dəqiqə otursaydım, siz mənə heç verilişə çağırmazdınız. Heç mənə dəvət eləməzdiniz ki, Fərid ə nədir, televiziyada yemək pişirir, nə səyahət proqramı aparır. Xoş gününüz olsun və şəxsən özümə maraqlı bir sualdır. Hal-hazırda tamaşaçını qoyuram qırağa, çox maraqlıdır özümə. Bu qədər enerjinin mənbəyi, mənşəyi, hardan qaynaqlanır bu enerji? Bu, həqiqətən bəzən özümə də maraqlı olur, bəzən yorulam, amma baxıram gördüyüm işlərə, deyirəm, yox, heyifdir bu işlər, biraz da daha da enerji olmalıyam. Məncə bunun səbəbi televiziyada böyüməyimdəndir. 17 yaşımdan televiziyada böyümüşəm. Orada yatmışam, durmuşam. Bilmirəm, yaradılışım mı belədir, həyata, bəlkə başqa sahədə olsaydım da, həmin enerjini qoysaydım da, yenə də həminki Fərid olardım. Amma önəmli olan Fərid olmalıdır. Fəridin özündədir nədirsə bu. Sizin fəaliyyətinizə göz gəzdirəndə rahat şəkildə anlamaq olur ki, Fərid bəy, iş həmişə var. Bəli. Mənim mən edən əslində odur. İş həmişə vardır. O veriliş mənim üçün belə, nə bilim, həyat tərzinə çevrildi. Həyat tərzinə çevrildi və o adla düşündüm ki, o işi görmüşəmsə, pis iş görə bilmərəm daha sonra. Onun verilişin hörmətini saxlaya-saxlaya və zirvədə də bitirdim o verilişi. Biri var, veriliş eləyirsən, uzadırsan, illər keçir, hörmətsiz vəziyyətdə qalır. Amma 2013-dən başladıq, düz 2020-yə qədər həyatımı dəyişdi. Hər şeyi o verilişə borcluyam. Çox çətin proqram idi. Olmayan, indi də onun oxşarı olmadı. Eləmək mümkün deyil. Çox çətin idi. O vaxt o verilişi başlayanda televiziya rəhbəri hətta mənə deyir, nə danışsan, belə bir verilişi hansı aparırsa eləyər. Dedim, mən özüm eləyəcəm. Nə var ki, bu zibillik idi. Özümə nə gəlib ki, bu formatı rəhbəriyə təqdim edəndə sonra dost danışanda danışdım. O vaxt uşaqlarla kirayə yaşayırdıq. Dedim, uşaqlar, belə bir şey eləmədir, ayıbdır, sən deyəcə elə bu zibilliyə girmişsən, gündə bir işdə. Əvvəl o işlərdən başladım da, dedim, burada nə var, mən aparıcıyam, yəni gedib onu göstərəcəm, bunu göstərəcəm. İlk bölümdən sonra gördük ki, o vaxt da televiziyanda elə bir dövr idi ki, nə bilim, bir proqramın yayınlanandan sonra, iki proqramdan sonra metroya minəndə, avtobusa minəndə hamı sənə ondan danışırdı. Göstərirdilər. Göstərirdilər ki, bu həmin oğlandı. Həqiqətən də elə oldu, ilk bölüm yayınlandı, sonra ikinci bölüm yayınlandı. Sonra gördüm ki, bu belə bir başqa bir şeydir də. Yəni, müxbir işləmiş bir insan, arada bir kadrda görəndə özüm sevinirdim. Sadəcə birdən-birə gördüm ki, orada dil, bu həmin oğlandı, bu zibillikdə veriliş eləmişdi. Həmin vaxtı da reytinglər nə formada bölüşürdü, sosial layihələr yeni-yeni başlayırdı. Bütün reytingi o verirdi və belə bir proqramın televiziyada reyting verməsi gördü ki, tamaşaçıya belə şeylər də maraqlıdır və o tamaşaçı o verilişdə özünü gördü. Onu göstərirdik də. Yəni, Azərbaycanda hamı müdür, hər hansı bir vəzifə sahibi deyil ki. Güzgü effekti. Güzgü effekti. Özün görürdü. Heç o verilişi mən başlayanda öz kameramdan, oradan-buradan kamera tapdım. İnanmırdı kanal mənə ki, belə bir şey uğur ola bilər. Oradan kamera tapdım, o dostdan xahiş elədim. Və o verilişi eləyəndə başa düşdüm ki, əsas formatdır. Onu telefonla çəksən də, ən aşağı kamerayla çəksən də formatı tapmaq uğurun yarısıdır. O çox maraqlıdır. Zibillikdən başlamış bir kariyera bugün dünya Avropa ölkələrində davam edir. Bu uğurların arxasında nə qədər uğursuzluq yatır? Tamaşaçı rahatdır, çox, tamaşaçı çox. Uğuru görür. Yuxusuz gecələr, nə bilim, pulsuz günlər, nə bilim, çox rahat olmayan həyatda, yəni heç bir qazandığım uğur. Mən heç vaxt belə bir proqramda olmamışam və heç kimə müsahibə verməmişəm. İlk dəfədir və zamanında istəyiblər. Sadəcə müsahibə alan o insan olmayıb. Ya veriliş o veriliş olmayıb. Sizin verilişin həqiqətən uğurudur. Sizinlə insan söhbət eləyəndə elə bir oturmuşuq hər hansı bir çay evində söhbət eləyirik. Əsas o effekti. Uğurlarınız daimi olsun. Baku TV-ni də təbrik eləyirəm. Bir də sonra getdim ev almağa. Pul yoxdur ev almaq üçün. Yəni bezmişəm şeydə qalmaqda, kirayədə. Bu keçən dəfə TikTok-da da bir nəfər deyir, ev almaq istəyən şey deyə, ya pulun yoxsa get o bir hansı bir psixoloq danışır. O danışır amma mən yaşamışam. Pul yoxdur, şey yoxdur, amma gedirəm, o yeni tikilən, xırdalanda evlər tikilirdi. Getdim o şirkətlərə, baxıram, elirəm, danışıram. Onlar deyil, Fərid bəy, siz işəmişə var. Nə bilsin, Fərid bəyin cibində o alacaq pul yoxdur. Baxdım, elədim, dedim, nə olsa da mən ipoteka ev almalıyam, bir əziyyət çəkməliyəm. Danışdım, elədim, başladım onun üçün yaşamağa. Dedim, elə verilişlər eləməliyəm ki, elə iş görməliyəm ki, ev almalıyam.
Bir oradan zəng gəldi, nə oldu bu? Siz ilkin danış nə qədər ödəməlisindən 7000 8000 ödəniş idi o vaxtı. Ha bu ödəniş eləməlisiniz. Mən edirəm ki, narahat olun. Mən də televiziyada qazanıram ki, yəni 500 manat maaşdır. İş həmişə vardı da elədi ki, yavaş-yavaş veriliş düşür qaydasına. Reklamlar yavaş-yavaş gəlməyə başladı. Tanımırlar axı. Kim gətirib pulun versin ki, Fərid mənə reklam elə. Fərid kimdir vəbşi? Elə bir yerdən elə bir veriliş təklifi gəldi ki, mənə bir nəfər zəng gəldi ki, sizin verilişi izləmişəm, belə-belə biz reklam eləmək istəyirik. Biz top onu getdik, çəkdik. Sağ olsun televiziya rəhbəri o vaxtda da dedi, heç bir problem yoxdur, getsək. Biraz oradan şey elədik. Sonra digər gördüm ki, reklam gəldikcə o reklamın effektini gördü. Digər şeylər də başladı. Başladı gəlməyə. O ora bura bir də gördüm ki, mən gözüm açdım ki, şeydə yox. Xırdalanda 13-cü mərtəbədə artıq evi almışam. Yaşayıram. Evə köçmüşəm, yaşayıram. Mən düşünürəm ki, Fəridin ən böyük silahı səmimiyyətidir. Bu mənim düşündüyüm silahdır. Sizcə daha hansı silahlarınız var? Şans. Bu da önəmli silah. Bu da önəmlidir. Çünki o vaxtda da hələ universitetə girəndə daim gildə yaşayırdım. Mən də rayondan çıxanda demişdim ki, özümə balaca uşaq idim. Dedim ki, mən televiziyada olmalıyam. Fərqi yoxdur, nə işləməliyəm. Sadəcə televiziyanın o tozu mənim üçün maraqlı idi. O ümumi işıqlar filan. Həmişə baxırdım televiziya efirə. Amma o ekranın arxası mənim maraqlı gəlirdi ki, görəsən burada nə var, bu veriliş necə çəkilir. Ümumi televiziyada arada sökürdüm 6-da, 7-də oxuyanda. Onunla maraqlanırdım. Sonra antenanı qururdum, eləyirdim ki, bu çox marağım vardı. Təsəvvür et, öz-özümə şey öyrəndim. Bu çanaq antenaları necə qururlar. Rayonda uşaq vaxtı öyrəndim, başladım. Getdim qonşuların antenalarını qurdum. Sonra nə bilim, sonra atam dedi ki, sən nəyə həvəsin var? Dedim, mən televiziyada işləmək istəyirəm. O vaxtda da nə sosial şəbəkə var, nə şey var. Yəni, çox da o vaxt deyilə, təzəliyizədir. Mən dedim, rejissor olacam. Mən rejissorluğu oxumaq istəyirəm. Böyle dedilər ki, yox, Azərbaycan rejissor var. Yəni, o, hər işi görəndə mənə belə deyiblər. Ha? Yəni, inan Allaha, bu maşınla xaricə gedəndə də nə oldu, hər şeydə bizim insanlarda bir şey var. Ay yox, bu filan şey eləməyən var. Ay, nə işim var, qoy eləsin də. Universitet daxil olduğum, istədiyimi əldə elədim. Sonra baxdım ki, boş-boşuna dərsə gedib gəlir. Yəni, incəsənət universitetini bilirdiniz o vaxtda. Yəni, gedirsən, gəlirsən, yəni, axırımız nə olacaq? Televiziya rejissoruna daxil oldum. Gördüm, burada bir şey yoxdur. Adı televiziya rejissoruqdur, amma nə televizor var, nə kamera var, nə ştativ var. Biz universiteti bitirən ildə biraz yalandan şey aldıb qoydular ki, ştativ filan oldu ki, biz onu gördük, toxunduq. Allah rəhmət eləsin Tariyel müəllimi, bizim Tariyel Vəliyev bizim kurs rəhbərimiz idi. O dedi, ay bala, siz var, burada universitet öz yerində nəzəriyyə. Yəni, sizə televiziya lazımdır. Mən də başladım o gündən bugünə verilişlərə şey getməyə. Nə deyilər, tamaşası getmir. O Nəriman dayı falan var idi. Qoşuldum onlara. Onlar yoxdur, onlar da gedirdi. Mən də baxdım, görüm hansı verilişdə səhnədə var. Gedirdim liderə, aynəsə, baxırdım da, yəni, görüm nədir? Mən tələbəyəm, mənə maraqlıdır. Universitetdə də görmürəm. Mən necə rejissor olmalıyam? Günlərim işi yazılaşı ATV-yə aparıcı axtarılır belə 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 belə. Mən də güzgüyə baxdım. Dedim görəsən mən aparıcı ola bilərəm. Mən danışıram belə ləhcənlə. Sual verirlər ki, sən neftçalarsan, deyirəm hardan bilirsən, məni tanıyırsan? Deyirəm hardan biləcəm? Sən ləhcənlə. Yəni bu formada getdi müsabiqə idi. O vaxtda da televiziyalarda bir adət vardı. Müsabiqələr eləyirdilər. İnsanları o formada seçirdilər. 500-600 nəfər ATV-nin qabağında hamı bir-birin öldürüşü, mən keçəcəm, mən keçəcəm. Biri aktyordu, ya biri hər hansı bir universiteti bitirib. Mən də 3 həftədə universitetə gedirəm. 500 nəfəri seçmədilər, onun içindən 3-də adam seçdilər, biri də mən. Şans buradan irəli gəlir. Həmin gün dedilər ki, sən ATV-də seçilmisən, gəl get. Dedim, heç bir problem, gəlib nə qədər lazımdır, gedərəm. Niva ilə Laplandiya, Moskviç ilə London. Niyə sırf bu köhnə sovet modelləri ilə yola çıxmaq? Yəni, yolda qalmaqdan, əziyyət çəkməkdən xoşunuz gəlir? Xoşum gəlmir. Sadəcə internet də inkişaf eləyirdi. Düşünürdüm ki, bir il öncə mən nəsə girməliyəm internetə, hansısa bir formada, hardansa giriş eləməliyəm də. Baxdım, gördüm, filan kəs onu eləyir. Biri şeir deyir, obrusu bunu eləyir, bu obrusu... Şeir deyəm mənim. Siz. Baxdım belə bir an. Hətə hər kəs bir tərəfdən sosial şəbəkədə var. Mən nə ilə fərqlənməliyəm də? Mən aparıcıyam, prodüserəyəm, televiziyasıyam. Məndən çoxdur.
Sadəcə mənim elədiyim şeylər, bax düşündüm əvvəl iş həmşəvarı, sosial, köçürdüm ora. Baxdım, dedim yox, hörmətdə saxlayaq, nə zamansa televiziyaya yenidən qaytararam, onu eləmədim. Sonra düşündüm, mətbəxlə girişim, gördüm ki, hamı mətbəx eləyir, hamı yemək pişirir. Sonra dedim, onu da gəbəl eləyək. Bir rayonda ev tikdim, elədim, o abhavanı yaratdım, dedim, burada mətbəx videoları filan eləyərəm ora-bura. Gördüm, o da o deyil. Bir format tapdım, bir yemək pişirən zaman. Dedim ki, hamısını qarışdırın birinə, içində hər şey olsun da. Gördüm, bu söhbət tutdu. İnsanlar başladı bu TikTok üzərində, Instagram, belə adi gün olur. Mən başladım, o vaxtda televiziyada mətbəx proqramı aparıcı kimi. Çəkdim videoları, çəkdim, biraz çox pul xərclədim, onu elədim, səyahət elədim. Gördüm, yox, ücret burada yaxşı pul da var, yaxşı izləyici də var, bunu inkişaf elətdirmək lazımdır. Avtomobillə səyahətləri də mənim ən rahat eləyə biləcəyim bir şey idi. Nəyə görə? Zamanında bizim 2015-də səyahət proqramımız var idi Mirsəmədlə bir yerdə. Dünya ölkələrini gəzmişəm bir dairə. Düşündüm, bu təcrübəm var. Avtomobillə, sonra o verilişdə hər dəfə gedəndə bir maşın gətirdik, satırdıq, eləyirdik, alıver də eləmişəm. Dedim, bu maşın alıveri də eləmişəm, yolları tanıyıram. Yəni, o təcrübəm də var, bu var. Bibimin yası idi, oturmuşdum, bir nəfər dedi ki, şeydir, maşın satıram, 72-nin 01-i var məndə. Dedim, nə yaxşı. Orada hamı edəm ki, maşınla İtaliyaya gedəcəm, bu italyanski 01-i. Dedilər, sən nə danışsan, bu belə şey eləmək olar. Dedim, mən narahat olunan eləyəcək. Yas qutardı elə belə, maşını aldım, düzəltdirdim, 3 ay ərzində yığdırdım. Onu videonu çəkdim, camata da dedim, camat dedi, mümkün deyil. Onlar mümkün deyir, mümkün deyil, mən deyirəm, mümkün deyil. O hiss məni bu uğurları qazandırır. Keçən il hələ bir il yarım bundan öncə çıxdım yola. O vlogları çəkdim, elədim, belə çox maraqlı bir effekt oldu. Amma düşündüm ki, bu yaxşı sonra getdi, çəkdi, elədi, sponsor razı, hər şey razı. Sonra düşündüm ki, bunu artıq işə çevirmək lazımdır da. Yəni, 100% işə çevirmək. Bu artıq bir bölümlərə çevrilməlidir. Heç nə, günlərin biri idi, yenə də adi günlərin biri idi. Oturmuşdum evdə. Instagramda nəyə baxırsan, o çıxır qarşına. Bu alqoritm gördüm ki, bir də Niva çıxdı mən qarşıma, Sovet Nivası. Dedim, bəlkə Niva alım. Nivaya baxdım, dedim, bundan hani hara gedəcəm. Nivada... Birdən belə Laplandiya, 89-cu ilin maşın. Dedim, hansı aydı, noyabr ayıdır. Dedim, neynəmək olar? Qış, soyuq ölkələrə getmək olar. Bax, otdum bir 15 dəqiqə, dedim, Laplandiya. Dedilər, yox, nə Laplandiya, soyuq, Rusiyadan gedə bilərsən yaxın yolla. Sadəcə sərhət filan bağlıdır, müharibə... Dedim, yox, Laplandiya gedə. Orada da olmuşdum. Amma mümkünsüz bir şey idi də. Maşında 89-cu ilin, təzə Nivola deyəsənə də. Heçsin, elan elədim, dedim, uşaqlar məktub yazsınlar eləsinlə. Biraz sosial bir şey elədim ki, şaxta, hədiyələri alıb gətirəcəm ora-bura. Hamı yenə yazdı, mümkün olmaz, belədir, belə. Dedim, yox, eləyəcəm. Yenə başladım ora-bura. Gördüm, sponsorlar yaranır. Yox, deyirsən, fikri deyirsən, artıq sponsor yükü yaranır da, o pula həvəsdən deyil, artıq məsuliyyət qarşısındasan, bunu eləməliyəm və tamaşaçının qabağında nə məsuliyyətsən? Onu yanıçıq qoysam, o sponsorun pulunu qaytarmalısan. Mütləq. Nə olur olsun, o yolu getməlisən və çıxdıq yola. Yəni, normal şəkildə heç nə baş vermədən getir, çıxdıq laqlandıya. Oldu, xırda problemlər oldu, yəni getdik də, yəni səbir və komanda söhbətidir. Mənim yanımda olan insanlar 10 ildir, 15 ildir bir yerdə işləyirik. Uşaqlar artıq bilirlər hara getdiklər. Heç kim yolda demir ki, biletimi al qayıdım. Onlar da elə bir mən pro versiyayım. Onlar elə bir biraz aşağı versiyadır. Biraz elə. Yox, onlar da risk eləyən insanlardır. Amma mənlə razılaşırlar, mənə inanırlar. Yoldaşdılar da, Əsl yol yoldaşıdır. Əsl oğuldular. Yəni pul olmur, heç bir problem yoxdur. Adama nə lazımdır işi görənə? Deyirsən pul olanda verir. Həmişə də olur ya axırda. Amma həmin vaxtı mənə ürək verən lazımdır ki, problemi pulsuz da eləyərik. Onu deyirlər, elə bir yol asılır da. Yəni, başa, bütün işlərdə o formadadır. Yaxşı əhatə. Bir şaxta bu ümumiyyətlə elə hansı arzularınızı yerinə yetirməyib? Şaxta baba bütün arzularımı demək olar ki, yerinə yetirib. Məqsədimə demək olar ki, həyatda 95% çatmışam. İndi ailə məqsədlər qalıb. İnşallah onları da çatarım. Amma çox maraqlıdır, bax deyirsiniz ki, bu yolda maşınlar sizi yolda qoymayıb. Bəs insanlar necə? İnsanlar yolda qoyub sizi? Yox. Avtomobillər, bax ev tikintisi, aşpaz, səyyah, usta. Məsələn, mən bilirəm ki, sosial şəbəkələrdə bugün aktivliyi qorumaq çox çətin şeydir. Çətin. Məsələn, bu bütün bunlar aktivliyi qorumaq üçündür, yoxsa bunların arasında bir fərid var? Yox.
hamısını deyərdim, həm aktivliyi qorumaq üçündür. Nə formada? Bugün bunu elədin, sən növbətini artıq düşünməlisən. 100%. Mən artıq bir sürü gün yola çıxıram. Maskivizlə getmişdim Londona. Onu geri maskivi gətirməyə gedirik. Artıq növbəti layihədə maşının yığmışam qaz 24-ü. Onunla Amerikaya gedəcəyik 2025-də. Artıq onun da növbətisini artıq fikirləşmişəm ki, düşündüm ki, şey eləyim. Buradan elan etməmişəm, Kəbəyə gedim maşınla. Maraqlı fikirdir də. Allah qəbul eləsin. Hə, yox, həcc ziyarəti kimi yox. Sadəcə çünki insanlar daha insanlara da Avropa artıq maraqlı deyil. Düşünürəm ki, ya, o yollar. Hə, çünki fərqli yol. Fərqli yol və dini baxımdan da izləyicilərimiz çoxdur. Oranı mənim gözümlə görmək istəyənlər də var. Düşünürəm növbəti layihədə bunu eləyim. Bunların da heç biri burada qalanda daha çox pul qazanaram ki, qaldı ki o səyahətlərdə. Bir səbəb odur ki, bu səyahətləri etməyimdə səbəb ki, səyahətə olan sevgim. İkinci səbəb odur ki, eyniləşmək istəməməyim. Hamı kimi işlər görmək istəməmişəm. Həmişə var dövründən də. Yəni özümü tərifləmək kimi fərqlənmək. Fərqlənmək üçün eləyirəm bunu. Bir də tamaşaçının istəyi. Çox maraqlı bir fikrimiz var idi. İnsan uğurun ardınca getmir. Uğur insanın ardınca gedir. Amma bu uğur məfhumu da öz başına deyil də. Yəni nəsə etməlisiniz ki, uğur sizin dalınızca gəlsin. Oturub yerimdə desəm ki, bu dəqiqə mən televiziya baxılmır. Elə mən formadan formaya keçdim də. Bu dəqiqə otursaydım, siz məni heç verilişə çağırmazdınız. Bir il öncəki yəqin. Fərid Rəsul olsaydı, heç mən dəvət eləməzdiniz ki, Fərid ə nədir televiziyada yemək bişirir, nə səyahət proqramı aparır. Artıq o dövr keçib axı. Mən formanı dəyişdim. Dedim sosialda da olmalıyım. Çünki yeni nəsil mən televiziyaya baxmır. Fərid Rəsulun bir də Fərid və Rəsul münasibəti var. Ata Fərid yəni. Rəsul bugün Fəridə nələr öyrədir? Rəsul olandan sonra həyata baxışım tam dəyişdi. Mənə atalığı öyrədib. Mənə uğuru öyrədib. Bir uğurun da bir tərəfi odur. O nə formada odur? O olandan sonra biraz məsuliyyətim daha da artdı. Və indi bu dəqiqə keçən dəfə deyir ki, bazarlıq eləm, deyirəm, oğlum narahat olmayıb. Özümdə deyirəm, məsələn, belə deyirəm ki, sən də burada, bu qazanılan pulda sən də əməyin var. Həqiqətən, təbii ki, rusu var və onun da, bu dəqiqə uşaq var, yəni özü elə böyüyüb ki, mənə yanımda. Özü də artıq kamera görəndə baxır, bilir çəkilişdir. Uşaq ağlayır, amma çəkiliş olanda başlayır işə. Deyirəm, oğlum yemək bişirir, keçən video çəkirik. Deyirəm, oğlum bunu buna qatmaq lazımdır, bunu belə, 2 yaşı var, götürür, eləyir. Bu formada övladın öz ruhusu da var. Övladım olandan sonra da sosial şəbəkədə onunla etdiyim videoların öz marağı da oldu. Yəni, o tərəfdən də bir yol açıldı. Və ata Fərid tam başqa bir Fərid oldu. Bəzən özümü qınıyıram ki, səyahətlərə gedirəm, evdə çox ola bilmirəm, vaxt böyüməyini görə bilmirəm. Amma artıq yeni düşünmüşəm ki, inşallah növbəti səyahətlərdə ya onunla gəzeyim. Artıq onun üçün viza almışam indi Şengen. Bəlkə bu dəfə onu da apardım, gəzdirdim. Deyirəm ki, o da mənimlə. Çünki başqa cür alına bilməz. Mən gedirəm 10-15 gün olmuram burada, bir ay olmuram. Qaydandan sonra görürəm ki, uşağın münasibəti dəyişir. Uşaq özü böyüyür bir ay ərzində. Yəni ona görə də bu işlərin bu çətinliyi var. Amma çalışıram yaxşı ata olam, atam kimi ata olam. Amma elə ata ola bilmirəm, ola biləcəm yoxsa yox. Elə bir fədakar insan olmaq istəyirəm. Fərid bəy, qapqara deyəndə ağlınıza nə gəlir? Deyəcəyin hansı layihə? Mənə elə gəlir ki, Fərdin ümumiyyətlə bütün fikir hər şey layihələrlə bağlıdır və çox müsbət haldır ki. Uğuru başa düşdüyünüzdə nədədir? Bir çoxu hamı layihə axtarırlar. Amma siz bu günlər artıq bir 10 layihə haqqında danışdınız burada. Bəli, layihə var. Fikirdən fikir yaranır. Çünki onun haqqında, layihə haqqında fikirlər. Onun üçün yaşamalısan. Həyat, nə bilim, mən bu dəqiqə gəzirəm, yol gedirəm. Yol gedirəm. Heç vaxt musiqiyə qulaq asmıram maşın sürən zaman. O mənim üçün artıq düşünürəm. Fikrimi yayındırır. Hər hansı bir ifaçının fikridir o mənim artıq beynimdən, sevgi, nə obursa, ya bubursa. Mən gedə-gedə öz fikirlərimi özümə diktə eləyirəm. Nə etmək olar, nə etdin, nə edəcəksən, sonra bu studiya nə olacaq, digər şey nə olacaq, ev nə olacaq, bəzən olur. Onsa hamı izləyir, mən hər şey göründüyü kimi düz getmir ki həyatda. Yeriyən biznes plan. Yeriyən biznes plan və nə deyim, yəni həyat məcbur edir məni belə yaşamağa, bu formada yaşamağa.
Mən özüm əslində başqa cür yaşamaq istəyərəm. Və başqa cür dururam, gedirəm Neftçalaya, hamı deyir bütün gün yoldasan, ora getsən, bura getsən. O həyat tərzində artıq. Onu eləməsəm, tamaşası onu izləyə bilməyəcək, onu görə bilməyəcək. Mən nəsə gəzməliyəm, nəsə etməliyəm, nəsə əkməliyəm, nə görməliyəm, nəsə bişirməliyəm. Mən bu il rayonda hovuz tikdirmişəm, biz bir dəfə tikmə bildim orada. Vaxt tapa bilmədim, yəni təsəvvür edirsiniz, qırağdan görünüşəm. Vaxt yoxdur axı, yəni burada durub eləyə bilmirəm o şeyi, özümə vaxt ayıra bilmirəm. O həmin vaxtı ailəmə ayırıram. Qapqara deyiləndə mənim üçün... Bir dənə vaxt tapaq, qapqaraya da... Qapqaraya da çataq, hə. Qapqara deyiləndə mənim ağlıma pulsuzluq düşür. Səmimiyyətinizi qoruyun deməyəcəm, çünki yəni sizin üzünüzdən də bilinir ki, siz səmimiyyətinizi heç vaxt itirməyəcəksiniz. Çox xoş oldu.